İş yerləri açmaqla biz bu sosial xərcləri azalda bilərik. Yəni, iqtisadi münasibətlərimizə yeni keyfiyyət dəyişikləri eləməliyik ki, dövlətdən sosial yardım uman vətəndaşlarımızın sayı azalsın. Beləliklə, artıq biz büdcədə ciddi bir məbləği sosial xərclərə yönətmiş olmayaq. Bunun yollarını da mən elə fikirləşirəm ki, müxtəlif vasitələrlə bunu etmək olar. Bunlardan biri vergi və bank kreditlərlə bağlı vətəndaşlara xidmətin differensiallaşdırılması ola bilər. Mən də düşünürəm ki, həm Bakı şəhərində tıxac problemi, Bakı şəhərinin demografik problemi, əhali sıxlığı probleminin həlli üçün də bu yaxşı bir vasitə ola bilər. Məsələn, bank kreditlərini ucqar rayonlara, Bakıya yaxınlığına görə bir kriteriya müəyyənləşdirib, Bakıdan uzaqlaşdıqca kredit faizlərini, bank kredit faizlərini aşağı düşürmək olar. Eyni zamanda da vergi ödəyicilərinə həmin güzəştləri eyni şəkildə tətbiq etmək olar ki, rayonlarımızda iqtisadi inkişaf üçün zəmin yaradaq və beləliklə bir dəfəyə bir neçə problemi həll etmiş olaq.